Hər kəs salam dostlar, mən Əli bu günlər sizlərlə bərabər yepyeni bir video ilə daha qarşınızdayım. Dostlar, bu videoda Survivor oynayacağıq və gəlin oyunumuzu oynamağa başlayaq. Gördüyünüz kimi dostlar, dalımızca bir polis və iti düşür və biz də ondan qaçmağa çalışırıq. Və bu qızılları yığırıq. Hoppa, canım. Əsasən bu raketdən də çox xoşum gəlir. Yəni çox güldür adamı. Hoppa, hoppa. Yəni üçlük. Bu ayaqqabıdan da xoşum gəlir. Üçlük. Həm də ki, altı magnet qutuları yoxsa. Arada ölü bir dakika. Gedir gel. Allah bu hediyeni. Bak, şey 300-ə çatacaq. 300-ü də keçəcəyik. Valla keçdik. 340. 341 bom. Magneti alaq. Magnetlə daha çox pul yığmaq olar. Magnetlə daha çox pul yığmaq olar. Ay. Amma belə reklamı izləyək. Pul gəl. Yenə də oynaya bilərik. Bəli dostlar, başladıq. Oba, oppandı. Şuruq, ey. Oba, yenə də rəkət. Bu bizə çox buyurur. Reklamı izlədim. Oydu, oppandı. Oydu, oynamadı. Bir davamın. Davamın da oynamadı. Ayda. Neyse, daha yok. Bir de söyleyeyim. Reklamda. Daha ona çıktı. Oba, oppa. Bir ilü bir de oppa bizi. Adamlara bakalım. Hal-hazırda kız var. Oğlan var. Uf, en çok bizde daha var. En çok 95. Hala 2 bizde. Bunlara bakalım. Collect our the open over the baja over the end of one all the all on a charge spin it down we should have known BBB. Təzə adamlar gəlir, təzə həmin xalçı gəlir, həmin bu xalçı deyil, xalçı deyilmək uçurda bu. Neysə dostlar, biz oyunumuzu oynamağa başlayıq. Sən hoverboard deyilsin, amma indi niyə elədim ki mən bunu? Getdim. Vay, hərəkətlərə bax. Haydi, yaxşı ki, hoverboard vardı. Vaxtı mı? Vaxtı bir dənə. Şimdi uçurum. Uçuram ben, uçuram. Hareket dağım. Uçuram.
O barı keç. O çox pul yığdıqca indi oyunda adam da sürətlənir. Yüzü köşdü, yüzü köşdü. 146. Uf. Ayda, gəl, oqbalandan ötürü, oqbalandan ötürü. Başım deyil, polisim deyil. Ayı. Ayı, ayı. Oba, yaxşı mamiyyətə düşdü. Çox pul gələn. Belə yaxşı deyil, geniş geniş. Yoxsa sıxınma. Oy, qəyət başlıyor. Belə bir sıxlığa başlamayın. Bir gələk ehtiyatda olasın. Qabıdan gəldi. Dostlar, indi burada rekor qırmağa çalışacağım. Mini keçməyə çalışacağım. Mən burada ən çox 2000-ə cəng edmişəm. Gözlə, reklam izləyək. Bəli dostlar, başladıq gəlmə. Hayda. Başlar başlamaz oldu yenə. 691. Amma gəlin də yaxşıdır. O nə qədər versən kupurda. Ay, 120 dənə. 120 dənə lazım. Nəyə lazımdır ki? Qız üçün üçlənə lazımdır. Hədi, nəyə başqa edirik? Ləhli yürüyə. Belə gedir. Yəni, çox yaraşqa edir. Qıqqanaq. Dostlar, indi mən bu yerləni yandırıram, sıxal məhsuliyyə. Sürətlənəndə sizə deyəcəm. Bəli dostlar, sürətləndirik, demək olar ki, 181 gedirik. Tam 07 ilə dirəşirəm, deyəsəm. 07 ilə dirəşirəm. Axtan düş. Ayda, maqlit olsaydı, nə olsun, olardı. Olardı, olardı. Raket. Raket 400'ü keçirir. Ben size deyirim. Şimdi keçirir. Magnet. Aha. Alacağım indi bütün bu bunları. Bak yerdekilere. Hoppa. Ay. Şu ehtiyatlı olmalı. Thank you.
şey, divarı içindən köçdü, gör, bağ buldu. Vay, 648, bir yaxşı pul məbləğim keçməliyəm. Keçəcəm mən də. Of, bir yaxşı pul məbləğim 691. Bunu keçdi bir yer. Oy da 6 dəfə keçdi bir yer. Aha, free. Reklam. Bəli, dostlar başladı. Ay, qalqın. Ayda, yoxladım özür dilerim, özür dilerim. Neyse dostlar, bir videonun daha sonuna gelecek videolarda özünüzdən müğayyət olun. Sağ olun.